İsti və soyuq qəlyanaltılar, şirniyyatlar. Nə qədər iştah açan olsa da, onların hazırlanması və saxlanması qaydalarına ciddi əməl olunmalıdır. Mütəmadi təşkil olunan monitorinqlər çərçivəsində bu dəfə COP29 tədbirinə ev sahibliyi edəcək otellərin mətbəxlərinə baxış keçirildi. Çarpaz çirklənmənin qarşısını almaq məqsədi ilə qidalar çeşidlənir. Çeşidlənən qidalar isə hər biri ayrı-ayrı soyuducularda saxlanır. Bu soyuducuda meyvə tərəvəz saxlanılırsa, digər soyuducuda süd məhsulları, bir digər ərazidə isə quru ərzaqlar saxlanılır. Ümumilikdə Bakı və Sumqayıt şəhərləri, habelə Abşeron rayonu ərazisində 350 otelin qidalanma blokunda qiymətləndirmə həyata keçirilib. Nəzarət tədbirləri nəticəsində 245 oteldə uyğunsuzluqlar aşkar edilmişdir və görülmüş işlər nəticəsi olaraq artıq 223 oteldə nöqsanlar aradan qaldırılmışdır. 20 oteldə isə qismən aradan qaldırılmış və bunların da deməli tamamlanma, yəni nöqsanların aradan qaldırılması istiqamətində işlər gedir. Otellərlə yanaşı, catering xidməti ilə məşğul olan 48 obyektin qida təhlükəsizliyi tələblərinə uyğunluğunun qiymətləndirilməsi də aparılıb. Əlavə olaraq, 10 rezidensiyada da monitorinqlər keçirilib. Qeydə alınan bir sıra nöqsanların aradan qaldırılması ilə bağlı məcburi göstərişlər verilib. Qidalanmadan söz düşmüşkən, COP29 tədbirində iştirak edəcək qonaqlar üçün bəzi otellərdə müvafiq menyular tərtib olunub. Müxtəlif ölkələrdən gələn çoxsaylı qonaqlarımız üçün beynəlxalq mətbəxlərə uyğun olan menyuları yaratmışıq. Eyni zamanda onlar üçün yerli məhsulların da dadına baxmağa şərait yaradacaq. Hər bir nümayəndə heyəti sərbəst şəkildə öz menyularını seçə biləcək. Hər bir zövqə hazırıq. Hətta ən incə detallar da nəzərə alınıb. Veganlar üçün, vegetarianlar üçün ayrıca menyu təklif edirik və kimin nəyə allergiyası varsa ona uyğun da qidaları çiririk. Bir sözlə, mühüm tədbirlərin ən vacib halqasını təşkil edən otellər də COP29-a ciddi hazırlaşır. Aşən Cümşudova, Bağır Kərimov, ASTV Xəbər.